الشرط الخامس من شروط الصلاة رفع الحدث. Namazın şərtlərindən beşincisi insanın üzərindən dəstəmazı pozan şeyləri qaldırmaqdır. Nəam, irtifə al-hadəth al-akbar bi-al-iqtisal wal-asghar irtifə bil-wudu. Böyük cənabət, cənabət dediyimiz qusulla qalxır, kiçik isə dəstəmazla qalxır. Nəam. Fələu sallə bə'dən xərəc minhu rih əv məsələn bal və ləm yətəvəzzə fəs-salə batilə. Əgər məsələn səndən yel çıxarsa və yaxud ayaq yoluna gedərsə və dəstəmaz almadan namaz qılarsa, namaz batıl olur. Nəam. Əv sallə məsələn, bə'də ən xərəc minhu məni və ləm yəqtəsil fəs-salə batilə. Və yaxud ondan sperma çıxarsa və o qüsül almadan namaz qılarsa, namaz batildir. Nəam. Bə'də həzə izalətən nəcəsə. Ləbud ən yüzilən nəcəsə ən thəlathəti əşyə. Şərtlərdən biri də nəcasəti aparmaqdır. Nəcasəti də üç şeydən aparmaq lazımdır. Ənəl bədən və thəub və məkən əli yusalli fi. Həm bədənlə nəcasəti aparmaq, həm paltarda nəcasəti aparmaq, həm də namaz qıldığı yerdən nəcasəti aparmaq. Ləkin ləu sallə və hüvə lə yədri ənə ələ thəubi nəcasə və əktəşəf həzi nəcasə bə'də ən sallə fəssalə sahihə. Amma məsələn, insan namaz qılarsa və namaz qıldığı zaman bilməzsə ki, paltarında məsələn nəcasət var və beləcə namaz qılandan sonra bilərsə, onun qıldığı namaz səhihdir. Allahu ələm. Düzün Allah bilir.